evlənmədi, ona görə ki, mənə bir söz vermişdi. Mən evlənməyəcəm. Mən demirəm, o sözü tutdu. Yox, o qədər idi, qismət idi. Onun nə yaşı vardı ki, evlənəcəkdi də bəlkə. Son 6 ildə valideyninin sağlamlığını itirməsi. Bir cümlə işlətdi ki, Samirə, mənim anam o toyda qol qaldırıb oynamayacaqsa, mən o toyu neynirəm? Bu sözləri meyxanaçı Vüqar Biləcərlinin sevdiyi qadın Samirə Zeynalova deyib. Xanımın açıqlaması sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Qeyd edək ki, ötən il məşhur meyxanaçı Vüqar Biləcəri uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib.